Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Bakı ve Abşeron yarımadasında toz dumanı müşahidə olunur. Milli Hidrometeoroloji Xidmətindən Milli Aza məlumatına görə avtomatik stansiyalardan saat 14:00-a daxil olan məlumata əsasən Bakı şəhərində havada dispers toz hissəciklərinin qatılığı sanitar normadan 2.6 dəfə yüksək qeydə alınıb. Peyk görüntülərinə əsasən havada müşahidə olunan toz hissəcikləri transsərhəd xarakter daşıyır. Belə tozlu havanın meteoroloji şəraitdən asılı olaraq 2 gün ərzində davam edəcəyi gözlənilir.